Bərdə rayonunda 6 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. O, Xazın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə hadisə rayonun Soğan Verdilər kəndi ərazisində qeydə alınıb. VAZ-2106 və VAZ-2110 markalı avtomobillərin toqquşması nəticəsində 6 nəfər xəsarət alıb. Xəsarət alanların adlarını təqdim edirik. 1991-ci il təvəllüdlü Hüseynov Əli Allahverdioğlu, 1988-ci il təvəllüdlü Aslanova Səbinə Zakirqızı, 2011-ci il təvəllüdlü Aslanov Röyal Eminoğlu, 2010-cu il təvəllüdlü Aslanov Elxan Eminoğlu, 2005-ci il təvəllüdlü Bayramov Vahid Daşqınoğlu, 92-ci il təvəllüdlü Abışov Ağamurad Əsədoğlu. Yaralılar dərhal Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Həkimlər onların vəziyyətini orta ağır qiymətləndirir. Faktla bağlı araşdırma aparılır.